Salam, mənim əzizlərim. Biz bugün xəmir xörəyi bişirəcək. Xəmir xörəyimizdə mantı var. Mantı da Türkmenistan yemağıdır. O yemağı biz bişirəcək. Bu onun ətidir. Baxa bilərsiniz. Ətinə də soğan doğrayıram, ədəba tökürəm, sarı kök tökürəm, duz töküb qarışdırıram. Olsa isti ot da tökmək olar. Sonra bu da bu isə balqabaqdır. Balqabağı da soğan doğrayıram birinci. Soğanı tam qovururam. Tam qovurandan sonra balqabağı qaynadıram qazanda. Qaynanmışın suyunu süzürəm, qoyuram bunun içine. Sonra əzirəm, qatışdırıram. Buna da duz, ədəba, sarı kök, bir də dəhişlə qarışdırıram. Hazırdır bunlar. İndi xəmirimi yoğuracağım, sonra da mantı açacağım. Sağ olun, mən bu qədər.